أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Demek Allah Azze ve Celle'nin izniyle Sullemul Vusul ila ilmil usul fit tevhid ve ittiba'ir rasul. Tevhid ve Resul'a tabi olmada neticeye, məqsədə çatmaq üçün Pilləkan adlı nəzm şeir şəklində olan Risaləni, Əqidə Risaləsini oxumağa davam edirik. Geçen dərsimizdə Hafiz Əhməd Əl-Həkəmi rahimahullahın kitabını. Geçen dərsimizdə müqəddimədə danışdıq, sonra həmd haqqında danışdıq. Həmd nədir, kim deyə bilər? Kimin yadından qalıb? Həmd nədir? Allaha liboy vaxtda həmd eləmək, həm şərdə, həm xeyirdə. Həmdin tərifi, yəni həmd soruşsan ki, nədir? Əzəb uzatmaq, yəni vəsfələt Allah. Yox, həmd, yəni bütün alimlərə Rəbbinə təşəkkür bir şeyin içində uzatmaq. Allah Azze ve Celle'ni sevgi ile, məhəbbətle təzim etmək, ucatmaq. Sevgisiz olarsa bəs bu nə sayılır? Birini təzim edirsən, ucaldırsan, amma sevgi yoxdur qəlbində. Bu həm sayılır mı? Buna deyirlər nə? Mədh, tərifləmək, məddah. Rafizlərdə oraya filan kəsi məddah deyirlər. Yəni bu sevgisiz bir adam, məsələn, bir hökmdarı bir kəs tərifləyə bilər, amma qəlbində ona qarşı nifrət var. Məsələn, bu normaldır. Məsələn, bir kafiri tərifləmək olar. Hansısa bir uğuruna görə, yaxşı döyüşür falan tərifləyə bilərsən ki, döyüşünə görə. Amma qəlbində onu sevmirsən. Həmd ilə şükrün fərqi nədir? Şükür ancaq xeyirdə. Həmd, doğru. Şükür ancaq neymət verildikdə olur. Həmd isə daimə, hər bir halda. Və davam edirik. Və qalə Nazim rahimahullah. Nazim, yəni nəzm yazan, nəzmin sahibi. Rahimahullah buyurur ki, Müqaddimatun tu'arriful abdə bimə xulqə ləhu və bi əvvəl mə fəradallahu tealə aleyhi və bimə əxəzallahu aleyhi bi səbihil misəqə fi zahrə əbihi Adem aleyhisselam ve bima huwa sairun ileyhi. Buyurur ki, bu müqaddimədir. Qula nə üçün yaradıldığını öyrədir. Həmçinin Allahın ona ilk fərz etdiyini öyrədir. İlk nəyi fərz etdiyini öyrədir. Həmçinin Allah ondan Adəmin sübülündə olarkən əhd aldığını öyrədir. Allah qulundan Adəmin belində olarkən, zərrə halında olarkən əhd aldığını öyrədir və s. məsələləri. Buyurur ki, müqaddimatun, bu müqaddimədir. Müqaddimə nədir? Qaddəmə yuqaddimu təqdim, yəni önə keçirmək. Fəalə vəznindəndir. Qaddəmə yuqaddimu təqdim, bir şeyi önə keçirmək, əvvələ almaq. Məsələn, Allah Azzə və Cələ Hucurət Suresi 1-ci ayda buyurur ki, Lə tuqaddimu beynə yədəyilləhi və rəsulihi. Allah və Rəsulunun önünə keçməyin. Ey iman gətirənlər, Allah və Rəsulunun lə tuqaddimu önə keçməyin. Allah və Rəsulundan önə keçməyin. Yəni sözlərinizlə, əməllərinizlə, feillərinizlə Allah və Rəsulunu qabaqlamayın, onun önünə keçməyin. Bu babda müqəddimə, yəni burdakı müqəddimə 11 beytdir. Və müəllif bu müqəddimədə 4 məsələni izah edir. Bu müqəddimə 4 məsələni əhatə edir. 4 məsələyə toxunur. Hansılardır? 1. Allah Azze və Cəllənin cinləri və insanları yaratmasının hikməti. 2. İlk misaq, ilk əhd. 3. Qulların üzərinə hüccət nə ilə iqamə olur? 4. İnsanlar Rəsul gəldikdən sonra 2 qismə bölünür. Bu müqəddimədə müsannif 4 məsələni zikr edir. Və bu 4 məsələni də dedik. Və buyurur ki, اَعْلَمْ بِأَنَّ اللّٰهَ جَلَّ وَعَلَى لَمْ يَتْرُقْهُ الْخَلْقَ سُدَى وَحَمَلَى بَلْ خَلَقَ الْخَلْقَ لِيَعْبُدُوهُ وَبِالْاُلُوهِيَاتِ يُفْرِدُوهُ Buyurur ki, bil ki,
Allah Azze ve Celle yarattıklarını dikkatsiz ve başıboş faydasız terk etmemiştir. Lem yatruki, başıboş terk etmemiştir. Əksinə məxluqlarını ona ibadət etmək üçün və uluhiyyətdə onu təkləşdirmək üçün yaratmışdır. Bu iki beytdə Musannif müqəddimədə deyilən dörd şeyin birincisini açıqlayır. Hansıdır? Allahın cinləri və insanları yaratmasının hikməti. Bil ki, e'ləm, bil ki deyərək səni elm təhsil etməyə yönəldir. Bununla elm təhsil, elm öyrənməyə yönəldir. Sənə elm öyrənməyin vacibiyyətini, əhəmiyyətini xatırladır. Yəni, bir çox müsanniflər hər hansı bir mövzunun əhəmiyyətini, vacibliyini vurğulamaq, oxucuya çatdırmaq istədikdə, bu əmir siğası ilə, əmir feili ilə başlayırlar. Məsələn, Muhammed bin Abdullah Ərahim Allah'ın bir çox kitablarını, risalələrini oxuduqda, görürsünüz, belə başlayır. Ey Aləm Rahimək Allah, bil ki Allah sənə rəhm etsin. Belə-belə başlayır izah etməyə. Yəni, bil ki, deməklə səni elmə yönəldir. Yəni, bil ki, Allah qullarını başıboş, əhəmiyyətsiz olaraq tərk etməmişdir. Necə ki, Allah Əzzə və Cəllə Qiyamə surəsinin 36-da buyurur ki, Əhsəbul insanu ən yutrəkə sudə. Yoxsa insan boşu-boşuna yaradıldığını, başıboş bıraxılacağını mı zənn edir? Hesab edir ki, başıboş mu bıraxılacaq? Allah Əzzə və Cəllə tərk etmək sifəti ilə vəsiflənə bilərmi? Bu ayədə deyir ki, əyəxsəbul insan ən yutrəkə, insan başıboş tərk olunacağına, yəni Allah tərk edəcəyini mi? Allah insanı başıboş tərk edəcəyini mi hesab edir? Allah Əzə və Cəllə tərk etmək sifəti ilə vəsf oluna bilərmi? Yəni Allah onu tərk etdi deyə bilərikmi? Cavab, bəli. Allahın tərk etmək sifəti. Çünki Allah Əzə və Cəllənin sifətləri bəziləri isbat, bəziləri nəfidir, yəni inkar. Allah Azze ve Celle bəzən ispat ilə, bəzən nəfi ilə vəsf olunur. Bu iki növ sifəti Allah İxlas surəsində cəm edib. Necə buyurur? Qul hu Allahu əhəd. De ki, Allah təkdir. Allahu samed. Allah samedir, ehtiyatsızdır. Allahu əhəd və Allahu samed. Bu iki ayə Allahın iki sifətini ispat etdi. İspat sifətləri. Burada nəfi nədir? Yoxdur, inkar yoxdur. İki sifətini Allah Azze ve Celle nə etdi? İspat etdi. Allahu samed, əhəd. Tək və samət. Sonra deyir ki, ləm yəlid, doğmamışdır. İnkar sifəti. Allah Əzə və Cələn doğmamaq sifətini, nədir? İnkar sifəti. Və ləm yulad, doğulmamışdır. Bu iki sifət isə nədir? Nəfi sifətidir. Tərk etmək və tərk etməmək sifəti də Allah Əzə və Cələnin ispat və nəfi sifətidir. Necə ki, Allah Əzə və Cələ buyur ki, Və tərəknə bə'duhum yəvmə izin yəmucu fi bə'din. O gün Yacuc və Məcuc tayfalarını bir-birinə qarışmış halda tərk edərik. Demək ki, Allah Əzə və Cəllə tərk edir. Tərk etmə sifəti var. Özünə nisbət etdi. Yenə Allah Əzə və Cəllə Zariyə surəsi 37-ci ayda buyurur ki, وَتَرَكْنَ ف۪يهَ آيَةً لِلَّذ۪ينَ يَخَافُونَ الْعَزَابَ الْعَلِيمِ Ağrılı, acılı əzabdan qorxanlar üçün orada bir əlamət qoyduq. Yəni, orada bir əlamət tərk etdik. Və tərəknə, orada bir əlamət tərk etdik. Həmçinin kitab və sünnətdə Allahı unutmaq sifəti nisbət olunur. Keçən dərsdən əvvəl bu bayda danışdıq. Allah onları unutdu, onlar da Allahı unutdu. Allahı unutmaq sifəti nisbət olunur kitab və sünnətdə, düzümü? Və bu tərk etmək mənasındadır. Quran kəndə gələn Allah onları unutdu, onlar Allahı unutdu, Allah da onları unutdu. Yəni, tərk etmək mənasındadır. Bəli. Necə ki, Allah Əzzə və Cəllə buyur ki, Nəsullahə və nəsiyyəhum, fənəsiyyəhum. Onlar Allahı unutdu, Allah da onları unutdu. Allah onları ancaq müfəssirlər icma ilə unutmaq sifətini tərk etmək olaraq təfsir edirlər. Çünki ərəb dilində unutmaq sözünün iki mənası var. Unutmaq sözünün iki mənası var. Əl-mə'nəl-əvvəl, əz-zuhulu anil-mə'lum. Birinci məna, bilinən şeydə beynin qarışması. Bir şeydə zehnin qarışıqlığı, dağınıqlıq. Bunu insana nisbət etmək caizdir. Allah Əzə və Cəllə nisbət etmək isə haramdır. Çünki Allah Əzə və Cəllə də yəni, zehnin qarışıqlığı, dağınıqlıq, belə bir şey, belə bir sifət Allaha nisbət etmək nədir? Haramdır. İkinci, tərk etmək. Əl-mə'nəsəni ət-tərk.
tərk etmək. Bu da Allah Azze ve Celle nisbət etmək nədir? Caizdir. Və qalət Tabari İbn-i Cərir və huvə imamul müfəssirin və min əimmətil əhl-i sünnət və cəmaət. İmam Tabari, hansı ki o müfəssirlərin imamıdır və əhl-i sünnət və cəmaətin imamıdır, Nəsullahə və fənəsiyyəhum ayəsi haqqında və qalə rəhməhlə mə'nəhu tərəkullahə. Yəni, Allah Azizə, onlar, İmam Tabari rəhməhlə buyurdu ki, mənası, yəni, onlar Allahı tərk etdilər. Onlar Allahı tərk etdilər. Musanif buyurdu ki, Allah məxluqlarını başıboş tərk etməyib. Məxluqlar deyildikdə insanlar, cinlər və mələklər qəst olunur. Başıboş tərk etməyib, yəni dünyada onlara əmirlər vermədən, qadağanlar etmədən, axirətdə isə dirilmədən, mükafat və cəza vermədən tərk etməyib. Bunun üçün yaratmayıb, başıboş yerə yaratmayıb, qullarını əbəs yerə xəlq etməyib, əksinə bir hikmətlə xəlq edib. Yəni Allah Əzzə və Cəli Müminin surəsi 115-ci ayda buyurur ki, أَفَحَسِبْتُمْ أَنَّمَا خَلَقْنَاكُمْ عَبَسًا وَأَنَّكُمْ إِلَيْنَا لَا تُرْجَعُونَ Yoxsa siz hesab edirsiniz ki, zənn edirsiniz ki, biz sizi əbəs yerə yaratdıq və bizim huzurumuza qaytarılmayacaqsınızmı? Əksinə, sizi mənə ibadət edəsiniz və qiyamət günü də mükafatını alasınız deyə xəlq etdim. Necə ki, Allah Azze və Cəllə yenə buyurur ki, أَيَحْسَبُ الْإِنسَانَ أَنْ يُتْرَكَ سُدَى İnsan başıboş tərk ediləcəyini zənn edir. Və qalə Mücahid və Şafi və Abdurrahman ibn Zeyd ibn Əsləm İmam Mücahid, İmam Şafi, Abdurrahman ibn Zeyd Əsləm buyurdu ki, Yəni, lə yəmur və lə yənhə. Yəni, insanları əmr etmədən, nəhy etmədən başıboş mu yaratmışam? Yəni, onlara heç birinə əmr etmədən, heç bir şey nəhy etmədən mi yaratmışam? Əyəxsəbul insan, yəni insan hesab edirmi? Sonra Musannif yaradılış hikmətini açıqlayır. Nə üçün yaratdığını açıqlayır Allahın. Əksinə, Allah sizi ona ibadət etmək və uluhiyyətdə onu təkləşdirmək üçün yaradıb. Necə ki, Allah Əzzə və Cələ buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ إِلَّا لِيَعْبُدُونَ Zariyə surəsi 56-cı ayədə. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. لِيَعْبُدُونَ Yəni, Allah qullarını özünə ixtiyarı ibadət, qulluq üçün yaradıb. Özünə ixtiyarı ibadət, qulluq üçün yaradıb. Çünki qulluq iki cürdür. İxtiyari və zəruri, məcburi. Yer üzərində olan bütün məxluqlar zəruri olaraq Allaha quldurlar. Allaha zəruri, məcbur olaraq Allaha ibadət edirlər, quldurlar. Allaha qulluq edirlər. Bu, kövni ibadətdir. Kövni. Necə ki, Allah Əzzə və Cələ buyurur ki, İn kullu mən fiss səməvat və l-ard illə ətiyər-rəhmənə abidən. Göylərdə və yerdə nə varsa, Rəhmana qul olaraq gələrlər. Rəhmana qul olaraq gələrlər. Məryəm surəsi 93-cü ayədə. İxtiyari qulluğa gəldikdə isə, bu qulun öz ixtiyarı ilə Allahın əmr və nəhiyyələrini yerinə gətirməsidir. Zariyyət surəsi 56-cı ayəsində qəst olunan həmən ixtiyari qulluq şəriyyətin göstərdiyi şəkildə olan ibadətdir. Musanif buyurur ki, və uluhiyyətdə təkləşdirmək üçün bu da İyyəkə nə'budu ayəsinin tələbidir, gərəyidir. İyyəkə nə'budu, yalnız sənə ibadət edirik. Yəni, ona heç bir şeyi şərik qoşmadan ibadət etmək üçün yaradıb Allah Əzzə və Cəllə qullarını. Təksə ibadət etmək üçün yox, tövhid ilə ibadət etmək üçün. Çünki quburilər də, müşriklər də Allaha ibadət edirlər. Bununla bərabər gecə-gündüz nə edirlər? Şirk edirlər. Allah Əzzə və Cəllə şirk qoşurlar. Ancaq bu şəriətdə ibadət sayılmır. Öz zənlərində ibadət sayılır. Çünki şirk ibadətə daxil olduğu zaman onu ifsad edir. Necə ki, hədəs təharətə. Təmizliyə daxil olduğu zaman onu ifsad edir. Hədəsli insan öz-özlüyündə təmiz olsa da, hədəs bilirsiniz də, məsələn, qaz sıxmaq, sidik, qüsül, belə bir insan öz-özlüyündə təmiz olsa da, nə sayılır? Şəriyyətdə təmiz sayılmır. Dəstəmaz alına qədər, qüsül alına qədər təmiz sayılmır.
şəriətə tahir sayılmır. Çünki ibadətin iki rükünü, şərti əsası var. Birinci, Allah Azze ve Celle'ye ixlas ilə yönəlmək. İkinci, Allah Rəsuluna ittiba etmək. İbadətin iki şərti var. Hansılardır? Allah Azze ve Celle'ye ixlas ilə yönəlmək və ittiba etmək. Allah Rəsuluna ittiba. Bu ikisindən biri nəf yolduqda ibadət batıl olur və şəriətdə o ibadət olaraq adlandırılmaz. Üluhiyyət tövhidi, ilahiyyət tövhidi, ibadət tövhidi hamısı eyni mənalı sözlərdir. Sonra müəllif buyurdu ki, onu təkləşdirmək üçün, yəni ona heç bir şeyi şərik qoşmamaq üçün. Allah Azze və Cəllə buyurdu ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Səbit ana Ali radiyallahu ta'ala anhu, Ali ibn Abi Talib radiyallahu anhudan sabit oldu ki, bu ayə haqqında buyurdu ki, اَيِّ اِلَّا لِأَمْرَهُمْ اَنْ يَعْبُدُونِ وَعَدُؤُهُمْ لِعِبَادَاتِ Yəni, onlara, mənə yalnız mənə ibadət etməyə əmr etmək üçün və mənə ibadətə dəvət etmək üçün yaratdım. اَمْرَهُمْ اَنْ يَعْبُدُونِ وَعَدُؤُهُمْ لِعِبَادَاتِ Mənə ibadəti əmr etməyə və yalnız mənə ibadətə təkləşdirməyə dəvət etmək üçün yaratdım. Başqa təfsirdə isə İllə liyabudun, əy illə liyuvahidun. Yəni, yalnız məni liyuvahidun, tövhidləşdirmək üçün, təkləşdirmək üçün. Və lizəlikə fəssərə İbn Abbas radiyallahu tealə anhümə. İbn Abbas radiyallahu tealə anhümə bunu belə təfsir etdi. İyyəkə ne'abudu, sənə ibadət edirik. Yəni, iyyəkə nüvahidu, yəni yalnız səni tövhidləşdiririk. Yəni, yalnız səni təkləşdiririk. İyyəkə ne'abudu demək nə deməkdir? Yalnız səni təkləşdiririk, səni tövhidləşdiririk. Və bundan sonra müəllif müqəddimədə dediyimiz dörd məsələdən ikincisini zikr edir. Birincisi hansıdır zikr etdiyi? Allah Əzə və Cələ bizi başıboş, boş yerə yaratmayıb. Yaratma hikməti nədir? Qullarını yaratma hikməti yalnız ona ibadətsinlər, onu tövhidləşdirsinlər, onu ibadətdə heç bir şərik qoşmadan ibadətsinlər. Bu dört məsələrin ikincisini zikredir. Buyurur ki, Əxrəcə fimə qad mədə min zahri Ədəmə zurriyyətü kəzzərri və əxəzəl əhdə aleyhüm ənəhu lə rabbə məbudun bi haqqi qayrəhu. Əxrəcə çıxartdı. Deyir ki, Əxrəcə fimə qad mədə min zahri Ədəmə zurriyyətü kəzzərri. Çıxartdı qullarını Ədəmin, Ədəm əleyhissalamın belində, zahrında, kürəyində olduğu halda, zərrə halında olduğu halda Allah Əzə və Cəllə onun zürriyyətini çıxartdı. Və əxəzəl əhdə aleyhim ənəhu lə rabbə məbudun bi haqqin qayrəhu. Və onlardan əhd aldı ki, ibadətə haqq olan özündən başqa bir rəb yoxdur. Ədəmin belindən. Biz Adəmin belində, sübülündə olduğumuz halda Allah Azze ve Celle bizi Adəmin belindən çıxartdı və bizdə özündən başqa heç bir ibadətə layiq, məbud, rəb olmadığı haqqında əhd aldı. Əxrəcə, kim çıxartdı? Allah. Bu da Allahın feili sifətlərindən biridir. Çıxartmaq Allahın sifətlərindən, feili sifətlərindən biridir. Çıxartmaq sözünü bəziləri məcazi mənada təfsir ediblər. Ayədə gələn, Vəiz əxəzə rabbukə. Min bəni Ədəmə, Rəbbin Adəmin belindən çıxartdı ayəsini təfsirdə məcazi olaraq təfsir ediblər. Ancaq kəlamda əsl olan nədir? Həqiqət. Əl-əslu fil kələm həqaiq. Və yaxud əl-əslu fil kələm həqiqət. Kəlamda əsl olan həqiqətdir. Bir kəlamı, bir sözü həqiqətə yozmaq mümkün olmadığı zaman onu nəyə yozuruq? Məcaza yozuruq. Usul qaydasıdır. Usulda belə bir qayda var ki, ərəb dilində. Kəlamda əsl olan həqiqətdir. Çünki kəlamın sözün iki mənası var. Həqiqi məna, məcazi məna. Həqiqi mənaya yozmaq mümkün olmadığı zaman məcazi məna yozulur. Məsələn, mən deyirəm ki, Orxanın əli uzundur. Düzmü? Burada nəyə qəsd edirəm? İlk olaraq, yox, həqiqi məna, əsl olan həqiqətdir. Yəni, ağla gələn ki, əli uzundur, belə ölçür. Məsələn, Allah Rəsul sallallahu əleyhi və səlləmlə zövcələri soruşdu ki, kim səndən sonra iş dünyasını dəyişən kim olacaq? Allah Rəsul sallallahu əleyhi və səlləm buyurdu ki, əli uzun olan zövcələrindən səndən sonra kim dünyasını dəyişəcək? Allah Rəsul sallallahu əleyhi və səlləm buyurdu ki, əli uzun olan. Zövcələr bir başladı əllərini ölçməyə.
ki hansın əl uzundur. Sonra Allah Resulundan sonra vəfatından sonra ilk dünyasını dəyişən Zeynəb radiyallahu anhə oldu. Ha, başa düşdülər ki, Allah Resulunun qəsd etdiyi çox sədəqə verən imiş. Amma zövcələr birinci necə ölçdü? Həqiqi mənada başa düşdülər. Çünki kəlanda əsıl olan həqiqətdir. Amma mən desəm ki, Orxanın əli hər yerə çatır. Həqiqətə yozmaq mümkündürmü? Avtomatik hara yozacağıq? Məcaza. Yəni, sözü hər yerdə keçir, dediyi şey eləyir, bacarıqlıdır. Həqiqəti yozmaq mümkün deyil. Bu, isim və sifət tövhidində çox gözəl bir qaydadır. Məsələn, deyir ki, Allahın əli var, düzdürmü? Əl deyəndə hansı mənada ilk olaraq? Əsıl olan həqiqətdir. Əli həqiqətə yozmaq mümkün olmadığı zaman məcəzə yozulur. İndi Allahın əli var, həqiqətə yozmaq mümkün deyil ki, ola bilər də var, düzdürmü? Allahın əli var, bəli, həqiqi əli var. Onun məcəz olması üçün şəriətdə açıq, sarıq bir nas gəlməli. Dəlil olmalıdır ki, burada qəsd olunan əl, göz, ayaq, burada qəsd olunan məcəz həqiqət deyil. Bu məcəzə dəlil olmadığı müddətcə əsil üzərində qalırıq. Məsələn, Allah Əzəvə Cələ Bəqərə surəsində deyir ki, yeyin için hətta ağ saf, qara safdan seçilənə qədər. Bəqərə surəsində. Ayə nazı olanda sahabə bir ağ saf götürdü, bir qara saf götürdü. Niyə görə? Səhv elədi sahabə? Yox, əslində cüz elədi. Sahabə Allah Rəsulü onu qınamadı ki, sən niyə belə elədin? Çünki həqiqi mənası budur. Ağ saf, qara saf. Sahabə ərəb idi, həqiqi mənasına yozdu məsələni. Sonra Allah Rəsulü sallallahu əleyhi və səlləm bəyan etdi ki, burada məcazdır. Həqiqi məna deyil. Bəyan edənə qədər sahabə bunu belə başa düşdü. Bunu fayda olaraq zikr etdik. Əsil olan nədir? Kəlamdə həqiqət. Allah həqiqi mənada Adəmin belindən zürriyyətini çıxarıb. Bunun məcazı olması üçün qəti dəlil ehtiyac var. Dəlil olmadığı üçün də əsli məna üzərə deyir ki, həqiqi olaraq Allah zürriyyətini Adəmin belindən çıxarıb, əhd alıb. Məsələn, Allah Əzəvə Cələ buyurur ki, Əyəidukum ənnəkum izə mittum və kuntum turabən və izamən ənnəkum muxrəcun. O sizə ölüb torpağa və sürsümə çevirdikdən sonra dirilib yenidən çıxarılacağınızı mı vəd edir? Daha doğrusu ayə belədir. Çıxarılacağınızı mı vəd edir? Ayədə qəbirlərdən dirilib çıxarılmaq hansı mənadadır? Həqiqi məna yoxsa məcazi? Həqiqi məna. Çünki biz həqiqətən qəbirlərimizdən dirilib çıxarılacağıq. Allah Əzə və Cəllə ayədə buyurur ki, Ənnəkum muxracun çıxarılacağınızı mı vəd edir? Aynı mı? Həqiqi mənadadır. Şübhə yoxdur ki, bu hansı mənadadır? Həqiqi mənada. Yəni Allah Əzə və Cəllə buyurur ki, Kəmə əxrəcə rabbukə min beytikə bil haqqi. Rəbbin səni bu minvalla haqq uğrunda evindən çıxartdı. Bədir savaşına getmək üçün evindən çıxartdı. Kəmə əxrəcə. Hansı mənadadır? Həqiqi mənada, düzdürmü? Yəni Allah Əzə və Cəllə Nəhl surəsi 78-ci ayda buyurur ki, Vallahu əxrəcəkum min butuni ümməhətikum. Allah sizi analarınızın bətnindən çıxartdı. Hansı mənada çıxartdı? Həqiqi yoxsa məcazı? Həqiqi mənada. Bəs Allah Əzə və Cəllə nə vaxt çıxardı bu zürriyyətini? Adəmin belindən zürriyyətini nə vaxt çıxarıb bilmirik. Bu barədə qəti bir nas bilmirik. Çıxarıb və əhd alıb. Yəni, misaq alıb. Əhd nədir? Misaq vəl-əhd huvə həfəzə şeyin və müraətuhu. Və müraətuhu. Əhd nədir? Bir şeyi hifz etmək, qorumaq və ona sayğılı olmaq. Ona sayğılı hörmət etmək, onun dəyərli, ona dəyər vermək. Əhd budur. Yəni, iki müsəlman arasında, iki nəfər arasında, Allahla qul arasında olan əhdlər nədir? Sən bir müsəlmana əhd verim etmirsənsə, ona sayğılı olacaqsan və o əhdi qoruyacaqsan. Əhdin tərifi budur. Bunu etməsən, bu əhd sayılmır. Allah ilə sənin aranda əhd varsa ki, var, ona sayğı göstərəcəksən bu əhdə və onu hifz edəcəksən, qoruyacaqsan. Necə ki, Allah Əzə və Cəl İsra surəsində buyurur ki, وَاَوْفُوا بِالْأَحْدِ اِنَّ الْأَحْدَ كَانَ مَسْئُولَ Əhdlərinizə vəfalı olun, sadiq olun. Çünki əhdlər barəsində soruşulacaq. Qiyamət günü Allah qullarından əhdlər barəsində soruşacaq. Həm özü ilə qulla arasında olan əhdləri soruşacaq, həm qulların öz aralarında olan əhdləri soruşacaq.
Ümumi olarak Allah bir zaman, keçmiş zamanda Adem'in belinden həqiqi mənada zürriyyətini çıxartmış və onlardan əhd almışdır. Bunun dəlili nədir? Allah Azze ve Celle Quran-ı Kerim'de buyurur ki, وَاِذْ أَخَذَ رَبُّكَ مِنْ بَانِ آدَمَ مِنْ ظُهُورِهِمْ ذُرِّيَّتَهُمْ وَأَشْهَدُهُمْ عَلَى أَنْفُسِهِمْ أَلَسْتُ بِرَبِّكُمْ. Bir zaman Rabbin Adem'in belinden onun zürriyetini çıxartdı ve onları şahit tuttu. Nefslerine şahit tuttu ve dedi ki, ben sizin Rabbiniz değilim mi? قَالُوا بَلَى شَهِدْنَا. Dediler ki, zürriyeti, Adem'in belinden çıxan zürriyeti dedi ki, bəli, biz buna şahidik. اَنْ تَقُولُ يَوْمَ الْقِيَامَةِ اِنَّا كُنَّ عَنْ هَذَا غَافِلِينَ. Ona göre ettik ki, biz bunu ona göre ettik ki, siz kıyamet günü biz bundan gafil idik demeyesiniz. Diye zürriyetini, Adem'in belinden zürriyetini çıxarttık ve əhd aldık. اَوْ تَقُولُ اِنَّمَا اَشْرَكَ آبَاؤُنَا مِنْ قَبْلُ وَكُنَّ ذُرِّيَةً مِنْ بَعْدِهِمْ اَفَتُهْلِكُنَا بِمَا فَعَلَ الْمُبْتِلُونَ. Veya demeyesiniz ki, biz şirk koşan kesin zürriyetiydik. Babalarımız şirk üzereydi ve biz onların zürriyetiyik. Onları bu hal üzerinde görmüşük. Babalarımızın ettikleri səhvlere göre bizi helak mı edeceksin? Şirke göre bizi helak mı edeceksin? وَكَذَٰلِكَ نُفَسُّلُ الْآيَاتِ وَلَعَلَّهُمْ يَرْجِعُونَ. Ayelerimizi böyle izah edirik ki, belki kaydarlar, dönerler. Bu ayet üzerinde çok uzun uzadı danışılmış, müxtəlif təfsirlər gəlmişdir. İmam Şovkani Fethul Qadir adlı əsərində buyurur ki, اِنَّ اللّٰهَ سُبْحَانَهُ لَمَّ خَلَقَ آدَمَا مَسَحَ زَحْرَهُ فَاِسْتَخْرَجَ مِنْهُ ذَرِيَّتَهُ وَأَخَذَ عَلَيْهُمُ الْعَهْدِ وَهَاُولَٰئِ هُمْ عَالِمُ الزَّرَّةِ وَهَذَا هُوَ الْحَقِّ. Buyurur ki, Allah həqiqətən Adəmi xəlq etdi və onun belindən zürriyyətini çıxartdı və onlardan əhd aldı və onlar zərrə halında idilər. Zərrə halında olarkən əhd aldı. Və həzə huvəl haqq, və bu haqqdır. Həzə huvəl haqq əlləzi lə yənbəğil adul anhu və ləlməsir iləl qeyruhu. Və bu haqqdır, yəni həqiqi mənadadır. Bunu təvil etmək, başqa mənaya yozmaq nədir? Caiz deyil, yaraşmaz. Bunu başqa mənaya yozmaq olmaz. Bu, həqiqi mənada Allah Azze və Celle zürriyyətini çıxardıb, bizi çıxardıb və əhd alıb. Nə üçün bunu yozmaq məcaza həml etmək olmaz? Çünki Allah Rəsulu bu ayəni bu cürə təfsir edib. Həqiqət üzərə təfsir edib, sahabələr də olduğu kimi qəbul edib, iman edib. Allah Rəsulunun təfsiri üzərinə fərqli təfsir qəbul deyil. وفي صحيحين عن أنس ابن مالك رضي الله تعالى عنه أن النبي صلى الله عليه وسلم قال إمام بخاري ومسلم روايته في حديثه أنس ابن مالك رضي الله عنه بروي كي الله رسول صلى الله عليه وسلم buyurdu يقول لرجل من أهل النار يوم القيامة أرأيت لو كان لك ما على الأرض من الشيء أكنت مفتديا به. Kıyamet günü cehennem ehlinden olan bir kişi getirilecek ve ondan soruşulacak. Əgər sənə yer üzərində olan hər şeyi verilsəydi, yer üzərində olan hər şey sənə verilsəydi, xilas olmaq üçün, bugün xilas olmaq üçün onu fidyə verərdin mi? Qalə fəyəqulu nəam. Dedi ki, və deyəcək ki, həmin adam deyəcək ki, bəli, verərdim. Fəyəqul, Allah Azəvə Cəllə deyəcək, qad ərabtu minkə əhvanı min zəlik. Mən sənə səndən dünyada bundan daha yüngül bir şey tələb etdim. Murad etdim. Bundan daha yüngül bir şey istədim. Qad əxəstu aleykə fi zahri ədəmə ən la tuşşik bihi şeyən. Tuşşik bihi şeyən. Sən Adəmin belində olarkən mənə heç bir şeyi şərik qoşmayacağın haqqında səndən əhd aldım. Yəni Allah Əzə və Cəllə həmin qula deyəcək ki, cəhənnəm əhlinə. Qiyamə səndən heç bundan daha yüngülünü istədim dünyada və səndən əhd aldım ki, mənə heç bir şeyi şərik qoşmayacaqsan. Bu birinci hədis. İkinci hədis, Əni İbn Əbbas radiyallahu anhümə, Ənə Nəbi sallallahu aleyhi və sələm qal. İbn Əbbas radiyallahu anhümə buyurdu ki, Allah Rəsul sallallahu aleyhi və sələm dedi, İnnə Allahə Teala əxəzəl misəqə min zəhri Ədəm aleyhissələm
بنعمن يوم العرفت فأخرج من سبيله. Allah Azze ve Celle Adem'in zahrından, belinden zürriyetini çıxartdı ve ondan Arafa günü əhd aldı. Arafa günü çıxartdı, əhd aldı ve onlar Adem'in belindeydiler. Ve an Ömer İbn-i Xattab radiyallahu anhu, ennehu su'li an ahazihli ayet. Ömer bin Xattab radiyallahu anhu'dan ki bu ayet hakkında soruşuldu. Ve iz ahaza rabbuka min bani Adem'e min zuhurihim zürriyetahum. وَأَشْهَدُهُمْ عَلَىٰ أَنْفُسِهِمْ أَلَسُّ بِرَبِّكُمْ قَالُوا بَلَىٰ Bu ayet hakkında soruşuldu ki, hansı ki dedi ki, Allah Adem'in belinden zürriyetini çıxarttı ve onları birbirine şahit tuttu ve dedi ki, ben sizin Rabbiniz değilim mi? Dediler ki, bəli. قَالَ عُمَرْ اِبْنُ الْخَطَّبْ رَيَدَيَ اللّٰهِ عَنْهُ Ömer bin Xattab رَيَدَيَ اللّٰهِ عَنْهُ dedi ki, سَمِعْتُ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ وَسَلَّمْ سُعْلَ عَنْهُ عَنْهَ وَقَالَ Allah Resulü sallallahu aleyhi ve sellem'den eşittiğim o hakta soruşuldu ve dedi: "İnna Allaha halaka Adem aleyhisselam, summa masaha zahrihi, zahrahu bi yaminihi fa istakhraja minhu zurriyatan." Allah Adem aleyhisselam'ı halk etti. Sonra onun beline mesh etti ve onun zürriyetini çıkarttı, belinden zürriyetini çıkarttı. "Qala halaqtu haula'i lil cennet ve bi amali ahli el cennet li ya'malun." Ve dedi ki, ben bunları cennet için yarattım ve onlara cennet ehlinin emelini yarattım. Onlar cennet ehlinin emeli üzerlediler. ثُمَّ مَسَحَ زَحْرُهُ فَاِسْتَخْرَجَ مِنْهُ ذُرِّيَّةً Sonra çekti, elini beline çekti, Allah Azze ve Celle mesh etti Adem'in beline ve ondan zürriyetini çıkarttı. قَالَ خَلَقْتُ هَاُولَٰئِ لِلنَّارِ وَبِعَمَلِ الْاَهْلِنَّارِ لِيَعْمَلُونَ Ve ben bunları cehennem için yarattım ve cehennem amellerini sizin diye yarattım. Fekale racul, bir kişi dedi ki, ya Resulallah, fefimel amel, onda ne için amel olsun, amel niye edek? Yani Allah Azze ve Celle'den cennet ehlini, Allah Azze ve Celle evvelceden cennet ehlini de cehennem ehlini de yaradıpsa, ne için onda amel edek? قال رسول الله صلى الله عليه وسلم الله رسول صلى الله عليه وسلم buyurdu ki ize fi mal amel Allah Resul sallallahu aleyhi ve sellem buyurdu ki ize halaka Allahu al abda lil cennet istimalehu bi amal al ahli al cennet hatta yamutu ala amal min amal al ahli al cennet fiyadkhulu bihi al cennet Allah Resul sallallahu aleyhi ve sellem buyurdu ki ne zaman ki Allah azze ve celle cennet ehlini yarattı ve onlara cennet ehlinin emeline müvaffak etti. Onlara cennet ehlinin emelini asanlaştırdı. Onların bu emeli müvaffak etti, yüngülleştirdi. Onlar bu emeli ettiler ve bunun üzerinde öldüler ve cennete düştüler. Ve izâ halaka al-abde lin-nâr isti'mâluhu bi amali ahli'n-nâr hatta yamutu ala amalin min a'mali ahli'n-nâr feyadkhulu bihi'n-nâr. Ve ne zaman ki Allah Azze ve Celle cehennem ehlinin yaradar ve onun emelini, cehennem ehlinin emelini de ona müessir eder, asanlaştırar, müvaffak eder. Ve bu emeli eder, bu emel üzere öler ve bununla da ne olur? Cehenneme dahiller. Vel hadis sahih sabitin an nebi, ravahı Ahmed ve Ebu Davud ve Nisai ve Tirmizi ve İbni Ebi Hatim ve İbni Cerir ve İbni Hibban fi sahih ve kâle Tirmizi hâzi hadisi hasen. Bu hadis sahih hadistir ve bu adı çekilen alimler, muhaddisler bu hadisleri, bu hadisi ne ediblər? Rivayet ediblər. İbn Abdülber rahimehullah buyurur ki, alimler bu haqda çox əsərlər yazmışlar ve bu hadisenin zahiri üzere, yani həqiqi üzere olduğunu ispat etmişdilər. Yani əhd alma, Adem'in zürriyyətini çıxarıb ondan əhd alma həqiqətən baş verib. Həqiqətən bu hadisə baş verib, keçmişdə baş verib. Əhl-i sünnət buna iman gətirmiş və bunun üzərində mücadilə mübahisə etməmişdir. Yəni, necə, nə cür oldu deyə mübahisə etməmişdilər. Necə gəlib, o cürdə qəbul ediblər. Zürriyyətini çıxartdı və zürriyyəti Allahın təkliyinə, tövhidə şahidçilik etdilər. İbn Kəsir rahimahullah şahidçilik məsələsini təfsir edərkən buyurur ki, İnnəl murad bi həzəl işhəd innəmə huva fətrahum. على التوحيد كما في حديث أبو هريرة رضي الله عنه قال
Burada murad şahadətdə, yəni Allah Azze ve Celle dedi ki, və onları şahid tutdu, zürriyyətini çıxartdı və onları şahid tutdu. Şahadətdə murad, yəni onları fitrət üzərə yaratmasıdır. Yəni Allah insanları fitrət üzərə yaratdı. Necə ki, səhih hədisdə, Əbu Hüreyrədən gələn hədisdə Allah Resul sallallahu aleyhi ve sellem buyurdu ki, Kullu mevludun vulidə yulədu aləl fitrət. Hər bir doğulan fitrət üzərə doğular. Alə həzihil millət. Yəni, bir başqa rəvayətdə də gəlir ki, bu millət üzərə, İslam milləti üzərə doğular. Və əbuhu və əbavayhi yuvahidənəhu, əv yunassiranəhu, əv yuməccisənəhu. Sonra valideynləri onu ya yahudiləşdirər, ya nəsraniləşdirər, ya da məcusiləşdirər. Demək ki, şahidçilik odur ki, Allah insanları tövhid fitrəti üzərə yaradıb. Allah insanları tövhid fitrəti üzərə yaradıb. Və fi sahih Müslim an İyad ibn Himar radiyallahu ta'ala anhu qal. İmam Müslimin rivayət etdiyi hədisdə İyad ibn Himar radiyallahu anhu'dan gələn hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki: Yaqulullahu ta'ala. Allah azze ve celle buyurdu ki: İnni halaqtu ibadi hunafa. Mən qullarımı hənif olaraq yaratdım. Həniflik üzərə yaratdım. Yəni fitrət üzərə, tövhid üzərə yaratdım. Yəni alət-təvhid, yəni alət-təvhid üzərə yaratdım. Fəcəətuhumu şəyatin fəictələtuhum an dinihim. Sonra şeytanlar gəldilər və onları dinlərindən çevirdilər. Fəharramat aləyhim mə əhləltu ləhum. Və mənim halal etdiklərimi onlara haram etdilər. Halal etdiklərimi onlara haram etdilər. Bu ayə hüccət olaraq, misal olaraq yetərlidirmi, yoxsa yox? Hansı ki, yuxarıda adını zikr etdiyimiz ayə, Allah Adəmin belindən zürriyyətini çıxartdı. Hüccət olaraq, misaq olaraq yetərlidirmi, yoxsa yox? İxtilaflı məsələdir. Alimlər ixtilaf edib. Bəzi alimlər buyurur ki, Allah bu ayə ilə, yəni Adəmin zürriyyətindən əhd almaqla hüccəti çatdırmışdır. Bəziləri isə deyir ki, bu yetərli deyil. Çünki biz onu xatırlamırıq. Biz onu unutmuşuq. Allah insanı xatırlamadığı şeyə görə məsul tutmaz. Ancaq kitab və sünnətin nasları dəlalət edir ki, Allah üç şey ilə, üç misaq ilə qullarını hüccəti çatdırıb və üzrü qaldırmışdır. Üç şey ilə. Hansılardır? Birinci həmən ayə, Adəmin zürriyyətindən əhd alma hadisəsi. Necə ki, Allah Azəvə Cəllə buyur ki, وَاَشْهَدَهُمْ عَلَى أَنْفُسِهِمْ Onların nəfslərini onlara şahid etdik. Şahid etdik. Ələstü bi rabbikum qalu bələ. Mən sizin Rəbbiniz deyiləmi? Dedilər ki, bəli. Bu ayədə deyir ki, şahidçilik ediblərsə, insan şahidçilik edibsə, deməli, bildiyi şeyə şahidçilik edib, deməli, hüccət qalxıb. Bilmədiyisə insan şahidçilik edə bilməz. İkinci fitrat misaqı. Yəni, Allah qullarını fitrət üzərə, tövhid fitrəti üzərə yaratmışdır. Yəni, birinci misaqa şahidçilik edəcək fitrət üzərə. Allah Əzə və Cəllə həm əhd alıb, həm də əhdinə şahidçilik etsinlər deyə həmin onları həmin fitrət üzərə yaradıb. Aynı mı? Şahidçilik edəcək şahidçiliklərinə, əhdlərinə şahidçilik etsinlər deyə onlara fitrət verib, fitrət üzərə yaradıb. Necə ki, Allah Azze və Cəllə buyur ki, فَاَقِمْ وَجْهَكَ لِلَّذ۪ينَ حَن۪يفًا فِتْرَةَ اللّٰهِ اللَّتِي فَتَرَ النَّاسَ عَلَيْهَا لَا تَبْد۪يلَ خِلْقَ اللّٰهِ Üzünü hənif olan, Allah'ın fitrət üzərə yarattığı hənif dininə, insanları fitrət üzərə yarattığı hənif dininə çevir. Sən Allah'ın yaradılışında dəyişiklik, yaratmasında dəyişiklik tapmazsan. Dəyişiklik yoxdur. Bu ayə həmçinin yuxarıda zikr etdiyimiz hədislər fitrət misaqın sabit olduğuna dəlalət edir. Fitrət misaq sabitdir. Bu ayə və hədislər nədir? Buna dəlalət edir. Bu iki. Üçüncü, Allah rəsullar göndərməklə və kitablar endirməklə əvvəlki misaqı təzələmiş və hüccəti kamil etmişdir. Artıq rəsulların gəlməsi ilə hüccət kamil olmuşdur. Necə ki, Allah Azze və Cəllə buyurur ki, Rusulə mübəşşirinə və münzirinə ləəllə yəkunə linnəsə aləllâhə hüccətun bə'dər rusul və kənə Allahə azizən həkimə. Allah rəsulları
müjdeleyen ve korkuzan olarak gönderdi ki, ne için? Bundan sonra insanlar arasında Allah'a karşı bahane yeri kalmasın. Bütün bahaneni Allah Azze ve Celle Resul göndermekle kaldırdı artık. Hüccet kalktı. Heç kəsin bahanesi yoktur. Heç kəsin bahanesi kalmayıb. Məxluqlardan cennet əhlinin cennetə, cehennem əhlinin cehenneme düşmesi için hüccet ne birinci, ne ikinci misak değil. Deməli, bu Şeyh Həziminin görüşüdür. İxtilaflı məsələ olmaqla bərabər Şeyh Həzmi deyir ki, nə birinci, yəni əhd alması, nə də fitrət üzərə yaratması cənnət və cəhənnəmə düşmək üçün hüccət deyil, yetərli deyil. Yalnız üçüncü misaqdır ki, bu da rəsulların gəlməsi və kitabların nazil olması ilədir. Kim bu üçüncü misaqı eşidərsə, ona çatarsa və həmən şəxs birinci və ikinci fitrət üzərə dəyişmədən qalan kəsdirsə, dərhal həmən misaqı, yəni rəsulların dəvətini qəbul edər, əsla tərəddüd etməz. Bunu başa düşdünüz mü? Kim bu üçüncü misaqı eşidərsə, rəsulun dəvəti ona çatarsa və həmən şəxsin fitrəti pozulmayıbsa, şeytanlar hədisdə gəldiyi kimi onun fitrətini çevirməyə bilərsə, və ya valideynləri onu ya yahudiləşdirməyib, ya nəsranləşdirməyiblərsə, fitrət üzərə qalıbsa, rəsulun dəvəti ona çatan kimi dərhal onu qəbul edir. Tərəddüd etməz. Çünki rəsulların dəvəti onun fitrətinə tam uyğundur. Kimin fitrətini isə şeytanlar dəyişibsə və atası, anası onun fitrətini pozubsa, rəsulların dəvətini eşitdiyi zaman ya Allah Azə və Cəllə ona rəhm edir, öz fitrətinə qayıdaraq dəvəti qəbul edir və ya fitrəti pozuq olduğu üçün dəvəti inkar edir. Ancaq kimə rəsulun dəvəti çatmayıbsa, onlar fitrət əhli olaraq adlandırılır. Kim kiçik yaşda ölərsə, yəni mükəlləf olmadığı yaşda, əgər valideynləri müsəlmandırsa, o valideynlərinə tabidir. Müsəlmandır. Əgər valideynləri müşrikdirsə, onda hökmünü Allah bilir, onlarla necə müamilə olunacağını Allah bilir. Bu məsələdə təfsilat var. Əgər müsəlmanların övladlarıdırsa, ataları cənnətə girdikdə, bunlar da onlarla birlikdə cənnətə girəcəklər. Valideynlərdən biri müsəlmandırsa, övlad uşaq yaşında dünyasını dəyişərsə, həmin uşaq valideynlərlə birlikdə cənnətə girəcək. Əgər müşriklərin övladlarıdırsa, bu haqda səhih hədis varid olmuşdur. Fi sahihayn məbniyyən hələhum kəmə an İbn Abbas radiyallahu ta'ala anhumə. Onların halı haqqında İmam Buxari və Müslimin rəvayət etdiyədirsə, İbn Abbas radiyallahu ta'ala anhumə buyurur ki, Su ilə Rasulullah sallallahu aleyhi ve sellem an əvlədil müşrikin. Allah Resulü sallallahu aleyhi ve sellemdən müşriklərin övladları haqqında soruşuldu. Mə hələhum, onların halı necə olacaq? Və qalə dedi ki, Allah Teala izə xaliqahum, ə'ləmü bimə kənu amilin. Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, Allah Azze ve Celle onları yaradıb və nə hal üzərə eləcəğini, nə əməl edəcəklərini bilir. Yəni, yaşasaydılar nə edəcəkdilər? Cənnət əhlinin əməlini edəcəklər, yoxsa cəhənnəm əhlinin əməlini edəcəkdilər? Allah Azze ve Celle onları bilir. Və fihə an Əbi Hureyrə radiyallahu ta'ala anhu, Qalə, su ilə Rasulallah sallallahu aleyhi ve sellem ən zərraril müşrikin. Əbu Hureyrə radiyallahu anhudan gələn hədisdə də buyurur ki, Allah Resul sallallahu aleyhi ve sellemdən müşriklərin övladları haqqında soruşuldu. Yəni, əvladuhum sigar, yəni kiçik uşaqlar haqqında. Və qalə, Allah Resul sallallahu aleyhi ve sellem buyurdu ki, Allah a'ləmu bimə kənu amilin. Allah onların nə əməl üzərə olduğunu bilir. Bəzi alimlər dördüncü bir misaqa da əlavə ediblər. Dördüncü misak. Biz üç misaqdan danışdıq, düzdürmü? Fitrət üzərə yaratması, əhd alması və rəsullar göndərməsi. Bəzi alimlər də deyib ki, dördüncü bir misaq da var. Bu da sırf peyğəmbərlərə xas olan misaq. Necə ki, Allah Əzzə və Cəllə buyurur ki, Və əz əxəznə minən nəbiyyinə misaqahum və minkə və min Nuhin və İbrahimə və Musə və İsə ibn Məryəmə və əxəznə minhum misaqan qalizə. Biz peyğəmbərlərdən misaq aldıq, əhd aldıq. Səndən də, Nuhdan da, səndən deyəndə, yəni Allah Rəsulü sallallahu aleyhi ve sellemdən, İbrahimdən, Musadan, Məryəm oğlu İsadan və başqalarından
çətin, ağır bir əhd aldıq. Əhzab surası 7-ci aya. Bu əhddə nədir? Peyğəmbərlərdən alınan əhd nədir? Ağır əhd. İnsanları dəvət, tövhidə dəvət etmək. Yəni, peyğəmbərlərdən əhd alıb Allah Azze və Cəllə ki, mütləq dəvət edəcəksin. Yəni, bu misak onlar rəsul olaraq göndərildikdən sonra dini insanlara iqam etmək üzərə alınan misakdır. Həmçinin hər bir nəbinin özündən sonra gələn nəbiyə iman etməsi haqqında olan misak. Həmçinin Allah Azze və Cəllə əhd alıb ki, hər bir nəbi özündən sonra gələcək olan nəbiyə iman edəcək və onu müjdələyəcək. Necə ki, Allah Azze və Cəllə buyurur ki, وَاِذْ أَخَذَ اللَّهُ مِيسَاقَ النَّبِيِّينَ لَمَّا آتَيْتُكُمْ مِنْ كِتَابٍ وَحِكْمَةٍ ثُمَّ جَاءَكُمْ رَسُولٌ مُصَدِّقٌ لِمَا مَعْكُمْ لِتُؤْمِنُنَّ بِهِ وَلَتَنْصُرُنَّهُ قَالَ أَقْرَرْتُمْ وَأَخَذْتُمْ عَلَى ذَلِكُمْ إِصْرِي قَالُوا أَقْرَرْنَا قَالَ وَاشْهَدُوا وَأَنَا مَعَكُمْ مِنَ الشَّاهِدِينَ Buyurur ki Allah peygamberlerinden misak aldı, əhd aldı. Və onlara kitabı, hikməti, nə zaman ki onlara kitab və hikmət və onların yanında olanı, onların yanında olan kitabı təsdiqləyəcək peyğəmbərlər gəldiyi zaman onlara iman gətirmələri və onlara yardım etmələri haqqında əhd aldı. Peyğəmbərlərdən əhd alıb, nə zaman ki onlara kitab və hikmət gələcək və onların yanında olan kitabları təsdiqləyən peyğəmbərlər gələcək, həmin peyğəmbərlərə iman gətirmələri və onlara yardım etmələri haqqında əhd alıb. Və dedi ki, onu təsdiq edirsinizmi? Dedilər ki, bəli, təsdiq edirik. Allah Əzə və Cəllə dedi ki, qalə fəşhədu və ənə məəkum minə şəhidin. Şahid olun, mən də sizinlə bərabər şahid olanlardanım. Ali İmran surəsi 81-ci ayda. Sonra müəllif müqəddimədə zikr olunan 4 şeyin 3-cü və 4-cü məsələni zikr edir. Bu nə nədir? İnsanlara hüccət nə ilə iqamı olur? Birinci, ikincini biz danışdıq. Hazırlardı, misak, əhd almaq və fitrət üzərə yaratmaq. Üçüncü və dördüncü, üçüncü nədir? Rəsullar, rəsulların gəlməsi. Buyurur ki, وَبَعْدَ هَذَا رُسْلُونَ وَبَعْدَ هَذَا رُسْلَهُ قَدْ اَرْسَلَ لَهُمْ بِالْحَقِّ الْكِتَابَ اَنْزَلَ Bunu da inşallah Allah Azze və Cəllə izin verərsə, gələn dərsimizi açıqlayarıq. Bu barədə qaranlıq qalan bir şey oldu mu? Sual olacaq. Sübhanəkə Allahümmə və bihəmdik. Əşhədu mən lə iləhə illə əntə əstəqfirukə və atubiləyik.